Sponsor Berg Glukoza. Rengi katan sponsor Panda Boya. Sponsorlar Belçika Tumları, Toboil Petrol, Salyan Brewery. Здрасте. У меня много друзей есть в России, в Украине, в Грузии. Здесь лай лайк, здесь лай абоне. Смотри. Ах, вагалан да шу. Что? Ты на канале абоне ол, видеонда лайк ала да? Мен да ол диттим да? Бурма башымда. Бурма. Здесь лайк. Vay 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 vay. Eşittin onun sesiydi. Ben darvaza döyüldüğüm açımda ne yapayım? Diyen görüm iyi. Ha. Ne darvazan? Ses geldi lan. Az, ağzından karnım kuruldu yine. Darvaza ne diyeyim? Bir gel sesen bana. Vay vay vay. Az öyle bir giden ki karnımda gebile kaçır. Sen canusun. Öyle bir ki kabaldaşın döyeceğe döyeceğe harasa kaçırlar. Derim ha. Aynen. Günümüzə güzəralımıza bax. Günümüzə güzəralımıza bax. Dedik Qədir müəllim dilinə qohum olarıq. Belə qaz vurub qazan doldurarıq. Süfrəmizdə kabab əski olmaz. Nə hə, can hə, günümüzə bax da nə. Nə olub? Kabab əski olmaz da. Yadında deyir. Balanazla Məlisənin toyundan sonra restoranda stolun üstündə nə qalmışdı, hamısını gətirdik evə. Kababları bir həftə yemədik. Az stalisini koymamıştık kapkaşığın içinde. Hamsını sümürüp getirmiştik eve. Bir hafta yedik üstü kef eledik. Nereye indi bir avuçluk diye bir avuçluk. Çünkü? Kebabı koydum bir qırağa. Kebap nerede? Evde bir quru çay yoktu ki. Böyle bir çay dem yesen, şirin çay el yesen. İçine suxardan zattan atıp yesen. Evde eş zat yoktu nereye? Az olmaz da evde şeyde. Ha seni zelil olasan. Ha seni yarından kaynasan. Sürüş de buradan. Esen vermek için oturmuşsun bana. Ben niye sürüşürüm? Az o karokbaşı gönderirem kaynatasından pul alsın. Pul alır. Ha. Yol üstü gelir girir dükkana. Kaynatası veren pulların hamsını. Girir dükkana şirin kuş alır soğurur. Az o şirin kuş soğuran vakti değil. Az şirin kuş soğurmaktan. Dodakları bülent örsün dodaklarını okşayır. Yarım metre sallanıp iyi kalmak. En ağırsın, acından ölür de uşağ. Acından. İndi uşağ ardısı gelip çıkacak. Helal o simişkanına mədə başını allat. Görün ne olur dana? Az mədə evvelki de öyle day. Anlamır böyle şeylerle. Anlamır. Anlada bilmirəm. Mədəni anlatmak için et lazımdır, çorpa lazımdır, kartof lazımdır, soğan lazımdır. Al da. Haydi. He ne kadar? Haydi. Nelice. Bizim bu mal kayıttı nobattan. Yox, Nərbala dayı, mən deyilə bayaqdan gözləyirəm ki, inək gəlsin, uşaqlara süd verim. Vermə, tələsmə hələ. İnək gələn kimi mənim xəbər eləyin, az özürəm, ey azından.
ağzımı diriyim. Bir iki qutu mən də yiyim də oradan nəsə. Qırıldı mən demə. Deməsən allatdı. Bir iki qutu mən də yiyim. Tanımırıq səni. Dolamaya bizi. Nə olum ki? Sən ki ağzı o inəyə dirədin ha süd içməyə. O uşaqlar çöpü soku və də xortuldadır ha. O yazıq inəyə hörtüldətməmiş əlcəyimizdən dincəlmirsən. Nə dincəlmək? Uşaqların südünlə işin olmasın. Eşitdin nəri? Bildim də, dedim bildim də. Dədə, ay dədə. Haydan. Dədə. Gəl görüm burada zeytun tumu. Gəl bir sat dəmi nə deyirsən? Ustuluğumu ver. Bundan sonra pul sənin eşyəyin. Qədir ata nənə bank verəcək işlətməyə. Bizə bank verin. Hə. Dedik. Dedik. Ən sevinir, ən sevinir. Ben oldum milyoner. Buna bak yeni çamağı, yeni çamağı. Yeni çamağı, karın gitti kafaka. Al senin canın için çamağı. Senin canın için bile baba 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 bunun canı için. Beni gel, beni gel. Ya sen şu an bu arada. Buna, bundan sonra yemeği yiyende eti ahıra saklamayacağım. Evvelde yiyeceğim. Ay kızım neliyse. Kam kaşığı yuvanda, kazanı yuvanda dayı palçıkla sürtüştürme. Kam şampunu alacağım. He, alarsan alarsan. Eh kamlarımı kartof kızartmasını yağı ile silme. Geçey mazal mazziyak. Kulak az. Dil. Mış mış mışam ben. Pullu kudurmuşam ben. Banka müdürü keçenden. Yaman harınlamışam ben. Hadi hey. Ne tarzı? Kadir. Qədir, inanırsan, mən özüm bilə-bilə bax bu maşını tərifləyirdim. Bilirdim ki, axırda dözməyəcəksən, bu maşını mənə alacaqsan. Öp, öp. Üstə. Ceyran deyə bu maşını döyür. Hayala, gözəlliyə bax. Mən sənə elə belə hədiyə almaram ki. Bir dənə buna bax, bir dənə onun salonuna bax, bir dənə onun oturacaqlarına bax. İtalyans kimi birdən də rahatlayır. Bəh, bəh, keç bir maşına bax da. Sağ ol, kişi. Bir əli bir maşını da. Mən sürüm. Əlbəttə sən sürəcəksən. Az sən almışam, keç otur. Qədirin qədirini bilmirlər də. Keyif eylen. Ne kadar ki pul var, ne kadar ki bankı var, keyif eylen. Tüp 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 püf. Tüp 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 tüp. Tüp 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 vuf. Tüp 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 püf. Ha bir de gidin ha. Küf ne de ha, küf küf ne de ha. Ha mal martar kaldım hemen, bu ne de ha. Ha nere bala düzdü o, senin o sesin başıma çür, üstüme kasırsana, gədir. Zəhrəm gedir səndən. Ama indi nəsə təcüblü gəldi, buna da mənə ləzzət eləmədi. Qudurmuşsan. Gədir məlim. Qudurmaqla qudurmuşam. He, nüfün qudurmayım. Amma bu qudurğanlıq, o qudurğanlıq deyil. Bu zordur. Ha, Qədir müəllif, sən nə qədər dua eləsəm azdır. Hə, sən ki, bax bizim bu balamaza arxada ayaq durursan, ha. Bu qoy nərinin ömründən kəsilib sağ verilsin. Ha, onu düzdür, xoş bulduk. Az bir dənə qədər yəni, gözə görüm, sən izləyənin olandan. Kimin ömründən? Sənin. Qədir müəllimin ömrü uzansın, mən razı. İntansiv qardaşlarımın ömründən kəsib ona deyil. Hə, yaxşıdır. Mənim nə yaşım var az? 55 yaşım var da. Bu dəqiq indi mənim əlimə pul gəldi. Mənim bu dəqiq sponsorluq eləyib müğənnini qabağa bıraxan vaxtım deyil. Haa, qudurdun nəri? Nə tez pullandın? Nə, nəş qudurmayım, nəş qudurmayım. Hə, dayan, nə, dayan, nə. Bayaqdan fikir vermirəm, bu nə süfrədə, bu nə stoldə? Hə? Bəh, bəh, mənə görə nə süfrə açmışsınız, düzü. O, mən yedim, bahalı yeməkləri yoxdur. Ay ətindən steyk, panda südü. Amma belə də gedər. Ay, sağ olaya Qədir. Sən bu eldə obada hörmətli adamsan. Amma bu vaxta kimi səni belə qarşılamamışdılar. Masaya bax, ey. Ha, bu nə də? Mənə mırtlaşırsınız, məzələnirsiniz. Ya zarafat edirsə, perva prezatdır. Ha, qudurmaq nə də? Varlanmaq nə də? Papa, balana sənin yanından qaydanda şad xəbərlə gəldim. Ondan sonra Nərbala dayı dedi ki, mən nankör Qədirin indiyənə kimi bilməmişəm. Ata, haydan, səndən deyiləm. Qədir ata, deyiləm icazə ver, çıxın bu stolun üstünə, burdan da turlanın bıra. Gəlin qucağınıza, boynunuzu qucaqlayım, öpüm sizi. Ha, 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 üstümə turlanmaq da lazımdır, hə, üst başımı batırarsan. Giyan. Hələ gəl əlimdən öp, bəsdir. Giyan. Yaxşı. Vay, vay, vay. Az əlim üzümdə qaldı. Yandım, yandım, töküldüm, cızdağım çıxdı. Ay qoca meymun, əvvəl elə söydüm bala, səni başa düşərdim. İndi bizim özümüzün pulumuz var da, nöşün belənsi gelirsən. He, bala, sənin üçün də bir yantaq yatır, qınamıram, səni qınamıram.
Ay avtobusuz korusu. Mazi Bey de onun elinden öpesen. He? Ay Lülkalı motosikletin Lülkalı yeri. Ben ki de. Milyonlarım var ya senin. Milyonumuz var bizim. Hmm. Bankımız var bizim. Yıkıştırın o cebe. Ay Kadir müəllim, sən balanaza demirsən sağ bank verəcəyik. Həmin bankı deyirikdən ha? He. Bir de ne diyelim? Gelir müəllim. Süsümüzün üzümüzü. Cül deme sözü bir de. Üzümüzü sevindirmişsiniz. Siz ki bize bank vermişsiniz. Ben olmuşam bank müdürü. İcaza verin öpümü al yanağından. Dişliyim kırnından kulaklarından. Kuzunu geldi bahar fesli. Açıl evdir lara nergis. Açıl evdir lara nergis. Ha banka ha power bank demişim. Power bank. Power bank bildim de. Power'lere zaten kredi vermek için banktı. Getirmelim. Gitmişim bayakları faize pul götürmüşüm ki. Bankim var. Şimdi bankdan götüreceğim. Cemaatin pulunu kaytaracağım. Yok ay Nerbala dayı. Aydı power bank da. Power bank. Yok ay aç. Power bank. Power zaryatka. Telefon olsun. Şarj. Bunu söz vermişim. Bu züllüt her defa gelirim benim ofisime. Girir otakıma deyir ki size zeng edemem. Zaryatka mı sönür? Telefonum pis. Ona dedim ki sana power bank veririm. İşletten bunu. Onu bildi mi? Ondan power bank. Onu bildi mi? O bank var ya. Yaşa bank. Oydu. Yok ha. Bu ne danışır ha? Bu faiz kaldı boynumda. Müslüm pulunu zaten kim verecek? Ne bileyim kardeş. Kim kaytaracak ki? Kadir. Züllüt. Ata dedin yoruldu. Kadir eşitirsen dur gedek. Bunlara yaxşılıq yoxdur. Dur gedek. Bunların gözleri doymur ha yolçular. Yok hey. Kes. Gedir. Gedir. Nerede? Pırları kaldı ayağımda. Gedir. O kızım o bank söhbeti öldü. Durun kanseleri yandırın oynamak istedim. Kızım gedir muskatları çağırın dünen dedem ele gelir gelin çıkın. Ben oynamak istedim bakzalı ben. Az geç gelin pazarı götür giyinim elime. Hüüüüf başım harap oldu. İdi suda da, suda idi. Sen kimeyiz? Otur burada, otur burada. İdi daha suda da. Bir dakika sakinleş. Gel burada, gel burada. Annen, başımı kıyım. Ayda kulak asın daha bir. Ne olur bakı, bir tane sümüğü böyle bilmeyen iki it kimi. Ne boğuşursunuz burada? Burada. Yazık da. Ayıp değil. Görmürsen, ne bir dişi bu? Ne de, neynemişsin? Ne pis yelenmişsin? Deyim neynemişsin? Dinle. Ses dinle. Son. Bayağlarım, izvinyaz, izvinyaz, monogam. Hamama girdim, çimdim. Həmşəm sizə. Sağ ol. Gəldim, uzandım həyatın ortasına ki, günəş vursun, qurutsun mənim. Yuxu tutar mənim, çıstıram. Bir vedra duzu gəlib töküb üstümə gedib, bir də ayıldım ki, üç dənə mal məni yalıyır. Eləmədə. Sən belliyəcəm. Neynə məliyəm? Sən neynədim? Sən neynədim mənim? Neynədim? Yazıq canım. O dəfə gəldim, uzanım yatımda rahat. Yatdığım yerdə gəldi, döşəyi qaldırdı. Acı biberləri sürtdü mənə. Biz 13 dəfə Beşdəli kəndini kuruq eləmişəm. Hamı mənə baxıb gülürdü. Adəl, bəs durun da. Cəmaatında oğlanları var, qardaşları var. Yarayıblar da. Siz də neyiniyirsiniz? Onlar əl-ələ verirlər. Özlərinə qəşək günahlayırlar, şərait qururlar. Siz də əl-ələ görən kimi 100% bilinir ki, kimsə kimisə alladıb, nəsə planı var. Da, düzdür. Bunların hamısın papı elədi. Pap! Vaxtında hərəmizə bir don versəydi, bizim belənçi qırğımız olmaz. Gör nə deyir, naşükür gəliyir səni, Aytəyim. Hə, nə verdi? Adə, yazıq papa neynəsin? Nə verdi bizə sənin o şüpənkə dedin? 1-20 boyu var idi, özünə heç nə deyə bilmədi. Qulaq əstən, o boyda var dövlət qoyub gedib sizə. Adə, siz 200 öz aranızda bölə bilmirsiniz, papa neynəsin? Nə var dövlət, hansı var dövlət? 2 dənə xoruz verdi, 3 dənə keçi verdi, 1 dənə də qoyun, o da xəstə qoyun idi. Azdır, azdır bəyəm. Cəmaatın oğlanları bilirsən ondan nələr eləyir? Əlvizə maya verdi də, fərasətsizsiz özünüz. Nüxuvat et də səslərə da. Maya verdi, maya verdi. Nə maya verdi? Verib. Hamısı oğurluq idi də. Kişinin yetisi çıxan kimi, kimdən nə oğurlamışdı, hamısını gəlib apardılar.
Bir litr süt kalmıştı kişiden. O da davayla banka elimden düştü. Hamamın kabağında sındı. Hamsı sana göre oldu. Ben deyim sana göre oldu. Ya kabarı uçtu sana göre oldu. Sana göre oldu. O şey nervilendi. Ne nervilendi? Kim nervilendi? Pip pop pop is the love is the love is the love. Vurma başımdan. Başımdan vurursan cic cic repler deyirem. Ay Kemra. Ay Kaşkay. Anam kızım buraya gelin. Kız yanıma gelin. Şam haberim var ya size. Da mama. Size bir şat haberim var ki. Hocna çillerler. Ay da davetçiler. Size şat haberim var. Şat haberi var mamanın. Ben bildim. Nedir? Pensiyalar oturup kart. Maaş oturup pensiyalar. Yok ki. Bir kız tatmışım sen. Bir kız tatmışım. Öyle özümüze de layık. Dıkırdan. Ses ne kadar iş onlar. Ama yaxşı yok. Bir kız tatmış. Kesen de feci kim olmasın ne? Getdi gördü ki idman müəllimindir. Bizi sınav eləmək üçün sınavdan göy kesildir. 3 saat qaz gelişi gelinmişəm həyatda. Yox. Ölmüşəm. Yox ay bala. Çünkü deyilsin de. Bu ciddi adamdır. Hə, özü de ovçudur. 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 Ne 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 ne. Mama ya ne xaçı. Ne ne ne. Bir dəfə getmişdik də ovçunun qapısına. Mama, cehizdən sual verən kimi tüfəngi deyirdi alnıma belə-belə, elə bir vuracaq. Yox, yox, ayman qurban, yox. Bu, narahat olmayın, çox mədəni adamdır. Böyle oturuşunu, duruşunu bilər. Ondan sonra bax, böyle böyüyə, kikiyə hörmət eləyib bir adamdır. Özü də bizi gözləyir. İndi gedməliyik, tələsirik. Gedək görək kimdir. Gedək, gedək, gedək. Sestirir, sən geçək çaydəmlə gəlirik. Mama, gel qalın, gel qalın. Allah xoşbaxt olasın, özü deyil qalın. Sert tam çıxır yerindən həyəcanlar. Xoşbaxt olasın, xoşbaxt olasın. Məsələm de. Deyin, gəl yaxına gedək görək. Kimdə yaxşı tanımırım, hələ uzaqdan görmüşəm. Görməyim. Hə, budur, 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 budur. Salam, ay qardaş. Salam, salam, xoş gəlmişsiniz. Biraz yavaş. Ben zəng eləmişdim ha. Bilirsən da nə məsələdir? Bilirəm, bilirəm. Uzanın, uzanın yerə. Yavaş olun. Dola, izvinite, pajalista, kardaşım. Olmaz ki ayaq üstə danışaq söhbətimizi. Ha, bura bax. Bəli. 3 gündə ovdayım, pusu qurmuşam, heç də vara bilməmişəm. Eləmək ki, sözü uzandırım. Uzanın yerə. Uzanın, uzanın, deyir, uzanın da. Kişi yaşlı adamdır, nə ki, spor edir. Rahat. Bax, biz sizin qızınız haqqında hər şeyi demək olar ki, öyrənmişik. Sizin de bize vereceğiniz suallar varsa buyurun. Ovda olmuşsunuz? Kalk. Ovda olmuşsunuz? Da. Ben bir defa Surgut'ta ovda olmuşam dostlarımla. Onlar vururdular, ben gidip getirirdim. Bir defa da kardeşimle bul. Ha, bir mesli çağırmıştım, onda da. Onlar vururdu, biz gidip bir yerde getirirdik. Ha, hiss olunur hele. Da. Nece ovda olmuşsan? Neyi? Bacımsan. Sen de benim azizim. Bir tane ördek sesi çıkart. Ne? Heh, tez, tez. Kardeş, o vaxtı biz höcətlən ova gedəndə o da başqa məsələ də. Axı, indi mənim ördek sesi çıxardan vaxtım deyil. Qoy oğlanlarım eləsin də. Da. Mama bir dəqiqə deyəni. Biz bura elçiliyə gəlmişik, yoxsa ördek sesi çıxarmaq. Burada nə var ya? Ay, sağ ol. Nə inirsən? Ördək səsi çıxardırsan, başqa vaxtı mən sənin təpəndən vuranda mənim gözlərimi çıxardırsan, niyə dillənmədin? Aa, görmüşsən fışqırıqsız ördək səsi çıxartdın? Ay, qardaş, bax, mənim bu oğlum Temraz sənin qızı görüb bəyənir. Ya. İndi biz də gəlmişik ki, görək, biz sənlə məsləhət eləyək. Sən bax, bu məsələyə necə baxırsın? Bən. Mən bu məsələyə bir gözlə baxıram. Məhəri? Bir dəqiqə deyən o nə deməkdir? Çünki tüfəngdən bir gözlə baxanda ovu yamara yamara yaxşı görürsən, bir gözlə. Mənə bax, ovçu kardeş, sənə demirəm, bayaqdan ağ eləyirsən ha. Hə? Biz buran nəyə gəlmişik? Ələ salmışsan bizi, sən ölə sən ağzının üstündən bir dənə şillə vuraram, köynəqli səhv durməliyərsən. Eləyir ha, eləyir. Deyidi, dur get, gəl. Dur get, gəl ördəyə. Üstü? Dur get, ördəyə götür, gəl. Hə? Bu sözü mənə deyən heç mamasından olmayıb, nə danışırsın? Tez ol, tez ol, tez ol! Hə, mama, tez ol! Anasından olub xəbərim olmayıb, get, get, get! Bu şördə elə məqayət otuzlarsan, get, get! Beşatda nə var, tez ol! Haradasan ördək! Zət! Haradasan ördək! Zət baba! O qız verir bizə, biz çıxar gedək də. Ah! Gəldim qaqa. Gəl gedək! Etəminlə nə ucin mama? Bayaqdan dişimlə orada ördək axtarlar. Heç bu ciddi adam oxşamır. Ciddi adam deyil bu.
Kim ciddi adam okşam ya? Ben üstümde burada kutsu vurmuşam ki. Bir de nerede evrim ha? Dur. Murat, ay Temmuz'a, evde ütünü takılı koymuşum, köyneğim yandı, ne kadar bir glukozdan töktüm sönmedi. Ha sen niye onun üstüne bir glukoza tökürsen ki? Aa, demedin ki yanında bir glukozdan tök yangısı dedi. Ay Murat inanın okşarı, ben sana dedim ki ciğerin yanında üstüne bir glukoza tök. Doğrudan. O yangı ayrı, bu yangı ayrı. Kakınız ciğerim yanır ver içim onunla. Otur gel lan, bir glukozayı. Baş sponsor Berg Glukoza. Pandaya gel pandaya, panda mende kalmaya. Pandaya gel pandaya, beh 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 panda ya. Gember salam, salam. Ay, salam, salam edersen. Ne var ne yok? Gember ben evi remont edeceğim. Hacı Bey. Bilmirem divarını kırmızı elim ya yaşıl. Ne meslek görürsün? Gember, onlar ki her boyadan bir banca veresen biz gidi divara seçeyim, reyleri seçeyim. Siz vereyim de, hiç sana ihtiyaç yoktur. Ne inirsiniz? Bu Panda Master programını yüküyorsunuz telefonunuza. Renkleriniz yerin şeklini çekiyorsunuz. Yokluyorsunuz. Hansı renk hoşunuza geldi onu da alırsınız. Vessalam. Aa ne yakışır, ne yakışır. Ne var ki? Sonra ne var? Master bu harasıdır. Benim panda kapaklarının altında kod var. Kod ha. Onu da yolluyorsunuz hemen programa. Ha. Bəh, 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 nə qədər uduş, bonuslar, hətta uduşda ev də var. Doğrudan. Ev uduşları da var. Mən Day Maria xanımdan panda uğramayacağım. Panda Master daha çox qazandırır. Ver ondan bizə. Rəngi qatan sponsor Panda Boya. Zarafatlarım, qorxuram. Yaxşı görək. Düzürəm də. Gedə zəng eləyirsən, mən başqa-başqa səslərlə məni oyadırsan yuxudan. Nazsan, nazsan. Mənə bax. Nə de? Maria xanım bizi niyə bura çağırır, hə? Yenə şalvarlarımızı əynimizdən çıxardıb gizizkanla bizi döyməyə? Əşi, yox, ey, yox. Nə danışırsan? Maria xanımın gözünün odun almışam. A, nə yaxşı, nə yaxşı. Dedim ki, bizi adam içində döymə, təklikdə döy. Təklik düzdür. Dedim baş üstə. Düzdür mü sən də? Qorxur da məndə. Buna bax, yemək deyə paketlənmiş yemək, bəlkə bunu götürək. Götür, qoysun kuyata, götür nə bilir. Səsələnmə. Qoysun kuyata. Gəlib görməsin, səsələnmə. Gəldi, gəl. Gəlir, gəlir. Zdrəsdir, zdrəsdir. Gəlmişsiz də, də? Otun, mən də sizi üçün paketləşmiş yeməklər hazırlamışdım da. Ну, наверное, официант апарды, да, что союмасын. Ну, ничего, ничего. Мен дедим, сіз götürüп оны еве апарарсыз, да, да? Чок сау олы, Мария ханым. Мен сізе döne-döne minnettarım. Да, да. Minnettarım, başım fırlandı. Хорошо, успокойся. Мария ханым бұны бізім үшін getirir. Да? Да? Біз өле білдік ке, сіз қоймамыз. Мен білірдім, что сіз бұны götürмейсіз, да? Ну, ничего, мен бұны götürüп апарачам, да, итиме едіздіреем. Все. İtüvə yedizdirəcəksən bunu. Ben. Mən də sənin itün. Ver onu bir gəl. Oysa şıxı xvaçın. O niftullan. Sənin özünə xəbərin var. Rotunun suyunu sil. O ne deməkdi? O ne sözdü mənə bir daha? İraq olsun. Ne dedi? Ağzımın suyunu sil. Vot. Ağzımı? Ben. Ha yaxşı. Все, сволочлар, хватит. Бесли сіз менім головама игра ачырсыз да? Сколько так можно да? Пулы алырсыз, еви тақфир вермерсіз, материалары оғыргерсіз. Сізе хеч не субут елия білмірем. Хватит да сіз мені әсевлештірдіз да? Мен әсіз адамы, сорым фесаттары пис ола білер. Әсевлешме, Мария ханым. Нервілерін чорранар. Сен гөзелсен. Спасибо. Кешейсен. Спасибо. Красавец. Спасибо.
Ну хватит, хватит, хватит уже. Красавица, красавица. Или красавица, geçensin, güzelsin diye diye hamsını satmışsın, beni бедный eləmişsin de. Сколько так можно ya? Все, мы sizden başka cür буду работать. Да. Вот 100 min pul var. Да. Onun 50'si benimdi, 50'si sizindi. Все. Necə istəyirsiniz? Evlilik tikirsiniz. Qutardı getdi. Xvatit. Durdan. Baş üstə Maria xanım. Sən 50 minində 500 manatın biz götürək. Evi necə deyirsən təhvil verək. Sən yəni sənin tak xəsəsin, tak robotiksin. Ev hazır olsun. Başım. Baş üstə, baş üstə. Mənə bax 250 250. Yediysen. Götür git gidiyor. Tez ele tez ele. Bunu atsan da bağlandı. Gel de gel. Ne yakışı değil de. Metro bağlandı tez ele. Lütfen Metro bağlandı. Yox, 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 qardaş, yox, mümkün deyil. 500 manata burada o evi tikmək mümkün deyil. Bax, özün də ustasan bilirsən. Burada, oh, bu boyda həyatda, o boyda ev, bu boyda pul. Yox, qardaş. 500 manata biz villalar tikmişik, ye. Üzü dənizə baxır. Düzdür, ləpə vıran kimi söküldü, nə dəxli var, təhvil vermişdi evi də. Biz qoş, onu 500 manata həll eləyək də. Qulaq az, materiallar hamısı oğurluqdur. Lap lazımdır, fəhlələri tutdur. Abi istimatı qoy da cildə. Ay, şərat da. Yaxşı şəratsın, onlardan pul da ala bilərsən. Yox, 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 yox. 20 mindən aşağı mümkün deyil. 20 min. 20 min. Bu mümkün deyil. Elə bunun 10 mini gecə bunu materialları oğurlayıb daşımağa gedir. Mümkün deyil. Heç cür mümkün deyil. Elə gecə də maşınlar bilsən də neçə işdir. Ha, bildim. Bildim. Yox, onda 20 min sənə pul verdim. Aha. 15 günə evi təhvil verməsin, səni tutduracam. Tutdur. Razısan? Razıyam. Yaxşı. 20 min püşüb qoymuşdum. Al, gedib yedi. Sayar. Get, sayarsan yedi. Orada, get. Gözləyəcəm arxeynəm ha. Yaxşı. Əlpaşa. İnanıram ha sənə. Aşı aldatmaz bizi. Qulaq as. 20 min getdi ustalara, düzdür? Yerdə nə qədər qaldı? 30 min manat. Bunu bölməliyik. Hə? Mənim də sənə 10 min borcum var idi. Onu elə bil ki verdim. Yerdə qaldı nə qədər? 20 min. 20 min. 20 mini bölür dədə yarı kimi. Adama nə qədər düşür? 10 10. 10 10. Ay, İndi sənə nə qədər düşdü, mənə nə qədər düşdü? 20 min mənə, 10 min sənə. 20 min sənə, 10 min mənə. Bəs dədə malı kimi bölürdük. Niyə belənçi oldu? O necə olur? 5 mini qaytarırsan mənə. Adama nə qədər düşür? Ya nə sən məni çaşdırırsan, e? Necə olur ki, sənin mənə borcun da qalmır. Kimizə də eyni pul düşür. Bəs budur da. Halallıq budur. Halallıq budur. Halallıq budur. Özüm mən elə adamam ki, halallığı bir dəfə gördüm, getdi ömrümün axırına. Gəlir, gəlir, gəlir. Geldi, krasavica. Да, krasavica. Salam verin. Здрасте, здрасте. Здрасте. Что это такое, сволочлар, ha? O ne demek? 15 gündür siz menden pul almışsınız. Ha? Почему hele de evi başlamamışsınız dikmeye? Abi danış da, dinlen de. Maria xanım. Да. Üzür istəyirəm, yenə də dönə dönə. Dönə dönə. İşin ən çətin tərəfi bilirsiniz nədir? Знаю. Nədir? Вот ремонту. Хамам туалеты, да, вот и мелкие işlerdi, да. А вот камень işi çok asandı, dikində. Ən çətin işi da. Pulu bölməkdir. Siz deyənlər hasaddır. Bir günün içində tikərəm evi, pulu bölmək olmur. Bu gün böldük. Da? Da, ну хорошо, хорошо. И или olsun da. Esas odur ki, mənim duşam çox rahatdır da. Bu siz məndən daha materialları oğurlaya bilməyəcəksiniz. Oğurlamaq istəsəz də qarmanınızdan oğurlayacaqsınız. Bu tək. Maliyyə xanım, biz heç vaxt sizdən pul oğuramamışıq. Düzdür, bir dəfə sizdən gizlin ev tikdi, 3 aylıq ərəblərə verdi kvartirəni. Bir dəfə. Hə, sonra evi söktük. Hı. Sonra sizdən bir dəfə də pul almışdıq tikinti adı ilə. Belə biz oğurluq eləməmişik. Da? Da. Heç vaxt. Что ты говоришь, Арзуман? Слушай, sən mənə də вот эти номерə не приходи, понял? Gəlmirəm, da. Gəlmirəm. Yadındadır da вот. Mən yatdığım yerdə sən mənim altımdan kravatı oğurladığını. Вот вспомни. Да. Yaxşıdan da oldu getdi də. Я ничего не знаю. Başlayırsınız evi tikməyə. Все, хватит. Baş üstə. Da. Mən gedirəm. Yaxşı. Sağ olun. Narahat olmayın, Maria xanım. Deyirəm ki, bir dəfə yalandan Arzumanı aldız. Bir dəfə də məni alın da, bəlkə xoşbəxt olun. O suşu xvəsit dadı toşa da, məni alın, alın, alın da. Uşə uğurlamışsınız xamsını məndən də, mən bedli qalmışam, xvəsit. Yaxşı, bildim. Getdi mən. Rabot etsin, svoloçlar. Başlayırıq, başlayırıq. Deyirəm ki, ömründə birinci dəfədir Maria bizim başımızda kərpiz sındırmamış getdi. Sonra bilərik, bilərik. Aydan, aydan, bomba kimi. Aydan. 10 gündür deyirəm, az zaka, zaka, zaka. He, he. Alkış hər ağzında olsun. Hela, təbrik edirəm. Öpüm səni. Öpüm səni. Çox sağ. Qırğın, nə qırğın? O Ərpaşa yoxdur, Ərpaşa. He. Ərpaşadan buranı götürdüm, sənin canımsın. 500 manata.
İşleriyle əla. 3 səfər 5 manat azdır be ya. Buradan gedən Əli Paşa ilə danışdım 5 manat. Hələ Əli Paşa da 3 səfərə. Dinlə çıxdığı çıxdı. Qalanı da bizimdir, özüm örüm. Mən bana onu da fikirləşmişəm. Eyvah tükürük. Hə? Şey deyirik, materialları fırladırıq. İşçiləri də tuttururuq. Xeyir də qalır bizə. Mənə bax. Əli Paşaya mən vermişdim də o işi. Qulaq as. Bizə fəhlə lazım olacaq. Ha. İntihası 5-6 dənə fəhlə. Sən tək çatdıra bilmirsən. Tut böləy bunu. Mən böləy. Tut böləy böləy. Böləy böləy. Böləy böləy. Böləy böləy. Böləy Nə oldu? Nə oldu? Sən qorxdun, iynə özümə vurdum. Ölmədim ki, dünya dağılmadı ki. Ağılı. İnteresli adamlar susu. Ağılı. Nədir o? Bu nə oyunda atmışsan başımıza? Nə olub? Atsanovkada müalicə eləyərlər adam. Ay yazıq. Yazıq. O da bədibəxt. Bu Atsanovkada öyle. Bu modul tipli fani ömür klinikasıdır. Beynim söndür her şeyi mənim ha. Nü. Bu dəqiqə sən həyatı fani eləyərəm ha. Nü. Bu nədir ha? Bostan şılanqını qoşmuşsan mənə. Badımca suluyuram. Hala gəl çıxartdan bunu da, uşaqcadan mən. Nühün. Bayağıdan danışma, azlar nühün. Şirin. Nühün. Məmən canı sən bak bu dəqiqə var ha. Gəmidə oturub, gəmiçi ilə daha verirsən, tut qolu. Hala gələ neynisən? Deyən darıxma da, demirsən boşalır, darıxma, deyən. Hala izah etsin. Şirin, mən hələ belə uzman döyrəmi. Mən var ha. Bu, qardaşım, Xarəzim Şahlar Tip Universitetinin, demək, 12 ilə cəmaat bitirəndə mən tez bazar oranı 6 aya bitirmiş uzman qılman hoca kələm pırpır pırpırıyam. Nə danışsan sən? Hə qılbo. Nədir o? Səndə savad yoxdur. Nəhün? Xarəzim Şahlar 13-cü əsrdə dağılıb. Hə, dağılıb? Hə. Ay yazıq. Ay lələn. Lələn səni lələn. Lələn niyə? Nə olsun dağılıb? Mənim də öyüm 5 il bundan qabaq dağılıb. Hər mehbarəyə görəndə məyitin sözünü deyir. Hala, yaxşı da, qırı da. Mənə bax, hala. Nədir o? Heç olmasa dinləndə, mənim dərdim nədir? Sən mənim hansı xəstəliyimi malicə edirsən, nəyinə malicə edirsən? Şirin, qoy səhə, bana deyim. Bana qoy səhə deyim. Davad, Ermanım da bana hamısı bana burada. Sən dərdün, anarız götürdüm sənin burnundan. Sən dərdün, qanacaq çatışmamazlığıdır. Səndə qanacaq yoxdur. Hala, yeri gedir. Sən canı üçün. Mənim də biləm ki, çörəyimin duzu yoxdur. Ona görə də səhə üçün bab daha. Qəşəng, buna bax. Duzlu su. Düzeltmişəm sistem. Geçen o köçürdürəm sənin bədənivə. Belki sən de bundan sonra qabiliyyət oldu, qanacaq oldu. Burada 5-9 müalicə lazım bizə. Ara gel, şundan məşğul ol. Bilə-bilə deyirsən. Acıq çıxırsan məndən. Hə? Acıq çıxırsan. Hə, çıxmalıyam da, hə. Çıxmalıyam. Harda məyə görsən, gəlib vilkalıyırsan. Əcəb. Nə o qədər vilka vurmusan şirin. Kəndir çörən oxşur mənim. Əcəb. Saçmısan. Deşik. Qardaş, saçmısan. Vurmuşam. Saçanı vural. Ay gel şunu demə. Hə, şirin. Necə yəni saçanı vural? Bu yazıq nəyinəsin? Hələ özü bilir nəyini. Necə yəni özü bilir? Nə vaxt görürsən deyirsən ki, aşpaz abas yanıtmazındı, amma çaşma. Bu dili topuq vurur da bu. Sən buna vilka görsədən də qorxan adamdır bu. Hələ bir dəqiqə deyən ha, malış mənə bax. Sən otur malizə val ala. Sən kimsə ara mənim söhbətimə qarışırsan. Sən nəş narahat olursan. Ola bilər biz uzaqdan uzağa nə baxsa qohum olaq. Amma sənin əlikün mənə çatmaz, bildin? Ala mənə heç atam mənə əlik eləyib qanacaq mərifət verməyib. Sən hələ mənə əlik eləyirsən. Kimə deyirsən? Otur, malış. Buy, şeyə qurban ol, nağarsan. Nağarsan, öyümü yıxarsan, eh mənim. Mən nağarsan, buy. Bədənin aslajlıyına verir sən. Sənin dırnağın qopub, nə zülümlə mən o Mamet Kiley ilə yapışdırmışam. Nağarsan, qopsun düşsün. Günah məndədir. Mən bu gərək qadaqla vurardım, buradan çıxardı, möhkəm oturardı ona. Ama bir dəqiqə gecə nə qılı? Nədir o? Dırnağı Kiley ilə yapışdırırlar. Sən nə savadsızsan kimsən? Nühün, nühün. Nətər nühün ola? Nühün, nətər yanı? Ha, bunun başqa bir əlazi yoxdur, belə yapışdırasan? Yox. Əqqabı davanı qopanda nəyinə yapışdırırlar? Kiley ilə. Mamet Kiley ilə. Həsən. Bu da həmən materialdır da. Sən də həmən gönü qalın materialdansan da, fərqi nədir? Mən deyirsən, qılı. Məsələtin deyirəm, üstündə gözləmə. Bax, mən sənə deyirəm. Nədir o? Bu dırnağın qopsa, hə? O Kiley-i sənə çizdirəcəm. Bildim. Bildin? Bildim. Sən də ağıllı ol, başa düşdün ha? Yeri. Mən getdim. Get, narahat olma, yeri, yeri. Yeri, narahat olma, malış, yeri. Uşaqdan. Bir də bax, fasona bax. Kamaz təkərini oxuyur.
Başa sal da. Deyirəm ki Şirin, sən canın üçün dilimlə özüm özümü bəlaya saldım. İndi onun dırnağı sağalmasa, ha, gəlib bir vedrə Mamet kiləsin, hamısını içizdirəcəyim. Nə var, sən tələsmirsən ki? Qala, ölürəm. Sistem gedir, sən 2 saat vaxtın var. Qoy mənim çeşkam da günün altında qalmasın. Şirin, minim çeşkama, yolusu xəstə varsa götürüm, müalicə eləyim. Tələsmirsən, gözləyəcəm də burada. Yeni get, də, sonra gəl bu zəhərimarı çıxatsa. Səlyan marışdı, səlyan xıdırrı, arvatan. Yolusu xəstə varsa müalicə eləyirəm. Qala, get o tərəfdə kişi. Çeşkama xəstə minirsən, məhlündə sağlam düşürsən. Gəl ay müştəri, gəl görək. Bir mata müalicə eləyirəm, bir mata. Hay atondan işçi de bir de xəstə gəlmir. Qışqırma da başımın üstündə. İşçi gençlik, boğanaq deyə boğanaq. Dünən bildim başıma nə gəlib. Nə olub yenə? Bılış almışdım 50 də. Bılış. Giriblər batdağa Şirin. Qalxıblar Güləngəşə. Güləngəş olub teyxalıqqa. Yaxşı ala. Sən canı üçün. Teyxalıqqa? Hə, əsəbimdən partlayır. Sən keçən dəfə də belə elədin də. Nə? Lıqqaları. Gəldi, bahar gəldi. Can. Salam Melik. Mən sevən gözəlin. Ara kişidəm ara. Bahar, sən niyə bura gəldin bahar? Şirin, Qılman doktor zəng elə dedi ki, sən bu model tipli dayanacaq klinikasında yatırsan. Mən də dözə bilmədim, gəldim də. Canım ay bahar, can edəcəm. Bahar! Hə? Bu, zat tapşırmışdım, bu kət çolpası ilə diyoğa. Hə? Gətirdin? Gətirdim. Kət çolpasından qəşək bir buğlama pişirmişəm. Qəşək bir də doğa, öz əllərimdən eləmişəm. Sağ ol ay Baharı, sağ ol. Necə mənim qayğıma qalır bu qızı? Mənim sənə bir arzum var. Arzum odur ki, xəstə olasan, düşəsən yatağa. Gəlim sənə qulluq eləyim, sənə borcumu qaytar. Bax, bu oğlan bu Şirin. Anasına düz 2 il lay-lay oxudum, yatızdırım onu. Nəyə görə ki, anama da borcum yoxdur. Başlaşdım, mən bunun altında qalmayacağım. Şonma baş. Romantika yeri deyir bu işçilə. Yeri geç şimdi. Nə dərsdə sən? Bura bana, pullu özel klinikadır. Ürəyin yemək istəyir, yolun üzbəzündə ətsiz dönər verirlər, altımı köpəyə. Ged al, gidə, o mənə üçün gətirir. Hala, mənə üçün de o. Sən canı üçün mənə üçün. Hala, mənə ver bura, ver bura, ver bura, ver bura, mənim de la. Mən deymişəm, ne şey? Hala, özümündür. Ver bura, mənə vermirəm. Sən canı üçün mənə. Ver bura, görəm, mənə üçün gətirir. Bahar bazı, mənə üçün gətirir. Mənə deməm sən. Hala, interesli adamsan. Ya, bu nedir? Bu şey maşın deyir, celi. Hala, hə, o deyir. Kurqom çəkir, bu xəbərim var. Doğrudan deyirsən. 360 dərəcə. Uy, ne yaxşı, ne yaxşı, ne yaxşı. Bəli, əziz izləyicilərimiz, biz canlı yayımdayıq. Xəbər verdiyimiz kimi, yol kənarında dayanacaqda antisanitar şəraitdə xəstəxana açıb işlədən həkim peydə olub. O nə deməkdir? Salam Melik, o nə deməkdir? Dırnaq arası nədir? Nə olub mənim dırnaqlarımın arasına? Sən məni harda gördün ki, dırnaqlarımın arasını gördün? Hə? Hansı antisanitariyadan danışa bilərsiniz? Bizim buranın klinikamı hər gün bınadan gəlirlər, silirlər, süpürürlər. Mənim öyümdən, eşiyimdən təmizdir bura. Dillənin, Şirin. Nə olub ki? Əli doğalı çıxmışam, əli noxtu çıxmışam. İndi mənə deyir, o ay görə deyir ki, tamaşaçılar mənə nəsə altdan pisirək yazacaq, nöhün. Doktor, bir dəqiqə, dəyən görüm. Nə əli noxtu, nə bir dəqiqə çək. Nə noxudun boynunu atırsan ki? Elə səni tamaşaçılar məhz elə bu dayanacaqda klinika açdığın üçün qəşək rəylər yazacaq. Sən işin aradığıma, bildin? Noxudda günah yoxdur, ha? Şirin, dur gedək, dur. Bir dəqiqə deyən, bir dəqiqə deyən, atan. Kameranı fırlat mənim tərəfə. Mən burdan, səsim gəlir də, hə? Gəlir. Salamlarımı göndərəm yaxşı oğlanlara. Başa düşdün? Məni tanıyan oğlanlara. Bir dənə toyumuz adımı yola verim, hindüşkadan toyuqdan oğrayıb, gələcəm yanınızı içəri. Bu oğlan sizə heç vaxt tək qoymayacaq. Gir qolmaz. Səlami. Şirin, gözlə də, Şirin. Şirin, ay qardaş, siz də çəkməyə gəlmişsiniz. Təzə klinikadır. Bir mənə xəbər eləyərdiniz, əynimi dəyişərdim. Bir altdan maykamı dəyişərdim, bir yunardım, çimərdim. Buyur. Bir öydən baxırlar qonum qonşu, baxır görən o birisi, bu birisi və mənə nə deyərlər? Siz heç narahat olmayın. Canlı yayımı izləyənlər sizin maykanızı yox, özünüzü görüb tanıyacaqlar. Öpüm. Öp. Mən ömür boyu, bunlarla mübarizə aparmışam. Bunlar qardaş, məndən əl çəkmir. Oy, sən girmişsən canlı yayıma, indi mənə tutturmaq istəyirsən. İndi izləyəcəklər, biləcəklər ki. Sən öləsən, yapşaram sənə burnundan, yapşaram burnundan. O mostdakı şirə kimi səni sürüyərəm. Get ol, burdan, dəli yəm mən səni. Çək, qaçır, qaçır. Mən getdim, mən qaçdım. Çək, qaçır, qaçır. Əl çək, əl çək məndən. Mən əşəyəl çəkim məndən. Hara qaçırsınız? Öymə işimi hara qaçacağım? Let ol, nə isə mənə. Ömür boyu bunlar mənə. Əl çək, məndən. Ay qardaş, yeri üçün nəfəs qurum. Aha, bu cil idi. Bunun sport rejimi var. Hay çatdı sağ ha.
Ha qoxma. Ha qoxma əl eləyəcək qaynatana. Gözəl, gözəl ol. Nədir? Dey. Deyirəm Qədir müəllim, nə yaxşı mehribansız, nə yaxşı bir yerdəsiz. Ailəm, ailəm. Böyünlə böyüksən, kiçiklə kiçiksən. Ha, Nərval, mən ömrü boyu böyünlə böyük, kiçiklə kiçik olmuşam da. Bircə bu Beliskanın böyünlə kiçiyində fərq qoymuram. Böyünü də yeyirəm, kiçiyini də yeyirəm. Yıxıldı. Ha, qoxmayın, ha, burda həm, nə olub, ha? Neynə? Ver bura. Sponsor Belıçka Tumları. Deyirəm ay Şirin, bil sən ürəyim nə istəyir? Ala sən də hamilə arvadlar kimi ürəyin həmişə nəsə istəyir. Ha, ciddi söz deyirəm isə, buyur. Deyirəm bir boşqab geçən ləvəngi ola, bil sən nə tər yiyərdim ay Şirin. Ba, İnstagrama gördün hazır ləvəngi səhifəsində. Buyur. Bir də ləvəngi, hə, zakaz edirsən, oturduğun yerə gətirilə təfir verir, çıxı gəlirlər. Deyim eməcan. Mən özümlə həmişə nə gətirirəm? Deyirəm ki, Şirin, mən bu ləvəngi haqqında elmi iş yazım. Qozbel mükafatı alım, sən də bax. Ala Qozbel yox, Nobel mükafatı. Ala olsun Nobel. Bəh. Demir qabaş. Sponsor Hazır Ləvəngi. Ala. Buna bax. Bu dəqiqə. Bu əlimdəki araq. Qutabla. Buz kimi ayranla nə gedər, nə gedər, oyna! Gedən şaşkı deyilə araqdır. Ala işte! İçmirəm, mənə yaman baş ağrı verdi bu araq, Hamlet. Ala baş ağrı verər də, sən içdiyin araq başqa araqdır. Mən içdiyim yakırsə, bir başqa araqdır. Ala bu araq heç vaxtı baş ağrı vermir. Hə, sən yıxıl yatı, yıxıl yatı, sən mənə içənməzsən. Mən bu sənətdə qrasmestr adamam. Hə, ala, bir, iki, üç, hə, gəl, get, dön, nə get? Deyirəm, ay ata. Hə, can. Nə yaxşı deyib, hamımız bir yerə yığışmışıq, mehribanıq. İçməyəndə olur da belə də. Hə. İçəndə nə olur? Aləm deyib bir-birinə. Yadı buzdan çıxır, kürəkən qaynata söhbəti. Atırsız bir-birizi kürə suya. O gün Hamlet üzüm yarpağı ilə arağı nə tər içib, o tazı gölə atmışdısa. Üç gün onu günün altında saxladıq, bədəninin suyu çəkilmədi. Ay mama, Hamleti hələ gücündən sudan çıxarmışım. Ağzına o qədər balıqlar dolmuşdu ki, danışamayırdı. Yaxşı da, yaxşı da. Mən söz vermişəm. Vəssalam, deyir ki, qaynana, çıtan-çıtan xala, həvəsdir, bəsdir. Mən Hamlet, məsugulu oğlu, söz vermişəm, araqla qutardım. Bir daha mahnı var qaynana. Deyir ki, bir. Deyir, əllərini üzümənlən yarın bir baş gedər oldu. Hədə yaxşı ya, ayrı vaxt mənə belə mahnı oxumaz ya. Yaxşı da, yaxşı da. Adam deyəm içməyəndə, belə interes nə olur, hə? Gəl bura görürüm. Baxışlar başqa cür, yeriş başqa cür. Gəl, o dəyəm. Şükür, bundan sonra yəqin mən öz yerimdə yatacaq. Yoxsa hər gün içib, qucaqlaşıb gəlib yatırdılar mənim yerimdə. Mən də məcbur olub balkonda raskladuşkada yatırdım. Raskladuşka, çox narahat deyəm. Necə uzandırsa elə yatmalısan. Heç yadımdan çıxmaz, Hamlet. Haydi. Mama raskladuşka yatanda. Gəldim, ayağını raskladuşka, ayağını belə çəkdim, mama çıqat yatdalandı. Heç yadım nə qədər gülmüşəm. Düz deyirsən. Yaxşı ki, araqla qutarırıq. Yoxsa günüm qarı olmuşdu, bunun paltarlarından göyərti təmizləməkdən. Bəlkə bundan sonra bir xoş gün gördüm. Məni deyir. Mən bax,
Bu fikir hoşuma geldi, yaxşı fikirdir. Bəli. Ona görə də Hamlet, sənin canın üçün bugündən mən darağından qutardım. Arvad, daha içməyəcəm. Adam, bunu apar qoyacağım, bunu qal. Bu doğru. Yox, apar qoyacağım. Yaxşı eləsən, baba, içmə. Sən içəndə sənə söz demək olur. Gedir o həyətdəki çınar ağacını qucaqlayır. Bir bu üzündən öpür, bir bu üzündən. Hələ bir iki mamadır. Yaxşı da. Düzdür, düzdür. Mən bir dənə söz deyim, mənə qınamıyor. Çin ağarsın. Arvad uzaqdan çınar ağacını oxşuyor. Yaxşı da, gəl bura görüm. Düzdəmə də. Hamlet, Hamlet, gəl bura. Bir saat döyəcəklər səni. Qaynana mənim ürəyimdir. Qaynana mənim oksigenimdir. Qaynana mənim bir şeylər. Göycəm. Öpün, öpün burnunu. Yaxşı, yaxşı, gəl bura. Nə olur? Arağı tərk edirsən, bircə ağzımın danışığını da düzəltsəydim, pis olmazdı. Sənin canın üçün ağzımın danışığını mən bu dəqiqə düzəldərəm. İntihası dünənki araq hələ mənim canımdan çıxmayıb. Paxma eləmək, axşam saat görünəcədə paxma eləmək. Paxma eləmək. Bu nə çox olur da? Daha olmayacaq, tağırdı. Düz deyirsən, abala. Sən elə içməsən yaxşıdır. Ona görə ki, sən içə bilmirsən. Başa düşdün, həmişə mənim içəndə axırda mən səni söndürmüşəm. Kimi söndürmüşəm? Səni. Məni? Açan. Həmişə. Axır zamanlar, ha? Kimi mənə gör. Hamleti qotas söndürüb. Harada mən söndürmüşəm? O sənsəni, sən oturub içməyə bir litrdən sonra rəqqasə renka kimi düşürsən ortaya, dım-dım çıqadam, dım-dım çıqadam. Gecə də səhərə kimi durursan ki, ilan hanı, ilan hanı. Nə bilim hanı, o qədər bağdan ilan tutub atmışam boğazda səhərə kimi oynamışam. Hə, kim? Mən? Hə, ya, ya, mən. Hə, sən mənə qədər araq içə bilərsən? Hə. Hə, bu bir balaca içən kimi, o balaca ördək balası kimi qaçır başını soxur vannadakı suğun içinə, başını sudan çıxarmır ki, ayılsın. Hə, nə olur, sən nə qarmışsan ki? Hə, nə qarmışsan? Mənim bir gündə içdiyimi sən heç ömür boyu bir ay içib qutaram mənim əli. Nə yəliyəm? Yaxşı olun, yaxşı. Papa, düzdür, mən istəmirəm Hamlet iç gitsin. Amma Hamlet o qədər araq sil ki, o qədər araq sil ki, az qala putulkanın dibinə o çörəyə salsın, belə sirsi yiyisin. Qızım, o içməkdir. Sən atovun içməyini bilmirsən. Qotaz əvvəlcə bir boçka arağı səhərdən axşamaca içir. Axşam istirahat eləyir, səhər durur, yenə içir. Elə bir səhər işə gedir, axşam işdən qayıdır. Düzdür, biraz yaşlanıb. Amma bir oturma yarım boçkanı içər. Ay, mama, Hamlet heç dala qalmır ondan. Hamlet bir sənə eləyir, bu xalacanikdə açırsan limon qalır, belə, yarımçıq. Onlarla oturur, neçə putulka araq içir. Hələ mən qabağına yemək qoysun, neçə putulka araq içər, yenə də piyan olmaz. Yaxşı, yaxşı görüm, ay qız. Sən də elə söz danış ki, eşidən də inansın. Və Hamleti tanımırıq. Hamlet yarım litri içən kimi, bax beləcə, həmişə bax, alnız salatın içində olur. Salatın? Bax, o qotazdır. Kaçalka kimi, tulkanın dibini sivirib, sovurub qutarmayınca dayanmır. Gəl prinsipa, 5 litri arağı qoyaq solusunə. Görək kim kim aşırdır. Baxaq da, yaxşı. Gör Hamlet nə onu çıxardır. Get o padvaldakı arağları gətir. Qotaz, sən də subut elə. Subut elə ki, Hamlet araq içməkdə sənin yanında dünənki uşaqdır. Ay, mama. Mən bilmirəm nə qayrım, nə tər edeyim. Mən araq içmək istəmirəm. İntihasız süz məni prinsipə salırsınız. Acığa salırsınız. Nə qayrıq, nə inək? Heç nə, sizlərə düzəyi araqlara gətirir, baxaq. Düzəldim də, düzəldim. Subut elə. Onda düzəldim də, nə inək? Sən də subut elə. Eləm çək alanda mən də subut eləyəm. Eləyəsin. Qocasınlar da, nə inək? Gəl, mama. Bulağı yığışdırım. Üngül var, edələsin. Hamı davay, hamı. Mən sənə güvənirəm, mənim kör oğlum. Hamı davay. Yaxşı görə ya. Kör oğlusun, kör oğlusun. Kör oğlunu, belə bir çıxmadan. İçəndən sonra kör oğlunun atını oxşayır. Kör oğlu oturanda bir dənə qoyunu yiyir. Sən qotazın, içən kimi qoyunla oynayır. Hamlet, dilimi qısar əmə. Mamanın yanında mən yalan çıxarma. İç, sənə güvənirəm. Güvənirəm Hamlet. Getdin. Bir yer söz. Dayaqma. Getdin çəliydən. Buyur. Bu içirəm bu yaya. İç. Özü burada olub, ürəyi burada olmayanların sağlığı. Olmayanların sağlığı. Yox, yox, yox. Ürəyi burada olub. Özü burada olmayanların sağlıqla, sən atoy kimi, içən kimi ruhu qalır ussoldan, bədəni gedir o heyvə ağacın dibində yatır. Yaxşı, Hamlet, yaxşı, yaxşı. Mən də bunu içirəm, Hamlet. Bunun qanacağına baxayım. Mən də bunu içirəm. İçəndə, sağlıq deyəndə, ilk ağla gələn dostların sağlığına. Uli, Hamleti onsuz da bütün Respublikada
yiyib içən oğlan kimi tanıyırlar. Bəli. Mən problem deyil, ha. Piyar ola bilmərəm. Bilirəm də hamı da. Bu yerə oturmuşuq Səlyanda. Səlyan Stro kəndində. Bəh. Buna bax. Ciyərək. Canım sənin üçün alça. Alça. Buna bax. Yerpənək. Bir dənə ki pomador. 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 Dur. Sən canım. Dur getsin. Bu yerə bu pomadorla. Bu araq. Nəy gedər? Nəy gedər? Elə bir günən ki telefonun nömrəsin romin gələmisən. Xaricdən danışırsan, nömrə uçur. Qotatsın. Fərqi yoxdur stolun üstündəkilər. Yay, yaz, payız, qış. Nə fərqi var? Səndə nə gedər? Nə gedər? Gedər, hamı bax, hamı. Hamı, nə indi? Hamı. Məni padifadə tələmə hamı. Ayağım büzrəndə. Yaxşı, bana qıraldı. Olmadı ki. Sən bir an atma fikir ver. Ha? Bu yəqə burnu ilə stolu deşəcək. Ağac dələn kimi yaxınlaşır taxtaya yavaşa. Bələ bir damla gəlir. Qotaz nə qədər əgilsə də sınmaz. Hiç. Sən darıxma. Atol, sən atol, sən. Aa, bunlara nə oldu? Ay belə içəri, ay elə içəri. Bar verən ağaclar kimi başlarını əydilər. Amma yaxşı da, sən qızışdırdın da. Aa, mən neylədim ki az? Mən qızışdırdım, mən qızışdırdım içimi yedilər. Bu araqdan 10 dənə bombuşa bilsin. Bombuşlar bunlara soxsaq oldu yəri. Ay qız, bunlar səhərə kimi bunlar belə yatacaqlar. Gəli gedib bunların yerlərini səri, sürüyə sürüyə aparaq yatsınlar. Da neyini başqa lazımımız yoxdur. Bunlara baxı. Vay, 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 vay. Gəli yerlərini səri. Gəl, gəl, gəl. Gəl. Ay, işte, belə içəri, belə içəri. Mənim qızışdırdım ya, içmi yedilər. Səhərə kimi belə yatacaqlar. Hamilik, hamilik. Ay, getdilər. Mən sən dedim, variant keçəcək. Gördün? Ha, özləri gətirdilər, özləri süzdülər. Mənə bax. Nə qədər yerimizi savunayıblar, bulan hamısını içim bu tarafa. Mütləq. Sən canı sən. Qotaz, öpürəm ağzını podiumuna. Ana, vəziyyətimiz sən deyəndir. Jəmlə qoşadır. Jəmlə qoşadır, birazdan. Hələ indira qozidir. Öpürəm, əqqabı dök, əqqabı sıxsan, burda. Buyur, get, buyur. Sus, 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 sus. Uy, lələ. Ah, ya bunun başına bir daha soska keçid, qoy ağzıma. Bir daha apararlar yerimizə, orada çərim. Sən canısın. Demey bakırsan hele.